Əvvəlcə yanğının səbəbi araşdırılmalıdır. Dövlət müəssisəsində körpə uşaqların bu cür faciəvi şəkildə ölməsi olduqca dəhşətli haldır. Respublika Perinatal Mərkəzi Dövlət Xəstəxanasıdır və bu hadisə Səhiyyə Nazirliyinin, Təbii Halalar Nazirliyinin və digər aidiyyəti dövlət qurumlarının məsuliyyəti var. Bunu açıqlamasında hüquqşünas vəkil iradə Cəfərova deyib bu qeyd edib ki, hadisə zamanı tələf olan körpələrin valideynləri kompensasiya ilə bağlı məhkəməyə müraciət edə bilərlər. Əsas məsuliyyət xəstəxananın baş həkiminin üzərinə düşür. Görünür o, rəhbərlik etdiyi xəstəxananın problemləri naxabərsizdir. Çox təəssüf ki, Respublika Perinatal Mərkəzində tez-tez bu cür ciddi problemlər meydana gəlir. Əlbəttə, ölənl uşaqların valideynlərinə, övladlarına görə kompensasiya ilə, pulla qaytarmaq mümkündür. Bu fəciə həmin valideynlər üçün çox böyük sarsıntıdır. Təbii ki, ekspertizanın yekun və konkret rəyindən sonra valideynlər kompensasiya ilə bağlı məhkəməyə müraciət edə bilərlər. Doğrudur, bu olduqca uzun prosesdənma nəticə olaraq kompensasiya alına bilər. Xatırladakı Bakının Yusif Səfərov küçəsində yerləşən Respublika Perinatal mərkəzində 4 uşağın ölümü ilə nəticələnən fəciəvi yanğın baş verib. Fakt üzrə Baş Prokurorluqda Cinayət Məcəlləsinin yanğın təhlükəsizlik qaydalarını pozma ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda və səhlənkarlığı 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaqa əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, mərkəzdən təxliyə olunan 26 körpə klinik tibbi mərkəzə yerləşdirilib.